Gündeme aid en son haberleri Haber Bucağı kanalından elde edebilirsiniz. Kanala abone olup videoları beğenmeyi unutmayın. Müğənni Mənzura Musayeva ile aparıcı Zaur Kamalın diyalogu dikkat çekip, Milyas haber verir ki, o evine çekilişe gelen aparıcını peşman edib. Sənətçi Zaurun həmişə evinə əli boş gəlməsindən giləylənib, eşitdiklərindən pərt olan aparıcı vəziyyətdən çıxmağa çalışaraq çəkilişinə davam edib.